İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Sipaha aid pilotsuz uçuş aparatı Körfəzdə yerə çırpılıb. Azad İran Telegram kanalının məlumatına görə, hadisə oktyabrın 6-sında baş verib. İran ordusunun hərbi hava qüvvələrinin Bəndər Abbasda yerləşən bazasından havaya qalxan Sipaha aid PUA Körfəzdəki Gəmin Qayırma Zavodu yaxınlığında yerə çırpılıb. Sipahın və hava qüvvələrinin komandanları hadisə ilə bağlı açıqlama verməkdən yayınıblar. Qeyd edək ki, hər zaman möhtəşəm ordusu ilə öyünən İran da tez-tez buna bənzər hallar yaşanır.